May ayında Yasamal rayon 29-cu polis şöbəsinə aparıblar məni. Qanunsuz küçə ticarətinə, küçə ticarətinə bağlı apardığım araşdırmalara görə məni Yasamal rayon polis idarəsinin 29-cu polis şöbəsinə aparıblar. Polis idarəsinin əməkdaşları deməli narkotiklə şərləməklə hədələyib. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Vüqar Quliyev bildirir ki, o qanunsuz küçə ticarətlərini araşdırdığı üçün may ayında Yasamal rayon 29-cu polis bölməsinə aparılıb. O iddia edir ki, orada onu polis baş leytenantı Yusuf Hətəmov bu işdən əl çəkməsini, əks təqdirdə isə onu narkotiklə şərləyəcəyini deyib. Şikayətçi əlavə edir ki, bir çox qurumlara bununla bağlı müraciət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş son çare olarak İsrail səfirliyinə gələrək Azərbaycan vətəndaşlığından imtina etdiyini və ona köməklik göstərmələrini xahiş edib. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Oğlu Cəlilabad rayon sakini. Deməli 31-05 may ayında Yasamal rayon 29-cu polis şöbəsinə aparıblar məni. Qanunsuz küçə ticarətinə, küçə ticarətinə bağlı apardığım araşdırmalara görə məni Yasamal rayon polis idarəsinin 29 polis şöbəsinə aparıblar. Polis idarəsinin əməkdaşları deməli məni polis baş leytenantı Hətəmov Yusuf məni narkotiklə şərləməklə hədələyib. Bununla bağlı demək olar ki, Azərbaycan Respublikasının bütün ali orqanlarına müraciət etmişəm. Buna baxmayaraq mənim müraciətim təmin olunmur və dəfələrlə də ali orqanlara müraciət edib xahiş etmişəm ki, məni Azərbaycan Respublikasının vətəndaşlıq statusundan ləğv etsinlər. Mən Azərbaycan Respublikasının qanunlarının bir tərəfli, bəzi qanunlarının bir tərəfli işləməsi və bəzilərinin də qətiyyən işləməməsi. Deməli, haqqımızı tələb edin, hüquqlarımı tələb etdiyim vaxtda hədə qorxu gəlirlər. Yasamal rayon polis idarəsinin 29-cu polis şöbəsinin rəisinin müavini mənə zəng edib hədə qorxu gəlib. Bu məsələləri mən şəxsən Elşad Hacıyevlə müzakirə eləmişik və mən xahiş edirəm, buradan bura gəlməkdə məqsədim odur ki, Azərbaycan Respublikasında mənim hüquqlarım bərpa olunmur. Ona görə də mən xarici səfirliklərdən sığınacaq istəyirəm, xahiş edirəm ki, mənim pozulan hüquqlarımı bərpa eləsinlər və bərpa olunmasına kömək göstərsinlər. Bura gəlməkdə, İsrail səfirliklə gəlməkdə məqsədim nədir? Məqsədim mənim hüquqlarımın bərpa olunması. Məqsədim buradan səfirlikdən kömək istəməyim, mənə sığınacaq verilməsi. Çünki Azərbaycan Ali Hakimiyyəti orqanlarından müraciətlərim, şikayətlərim təmin olunmur və qəbulda da olduğum vaxtda müxtəlif əsasız bəhanələri irəli sürərək mənim şikayətim təmin olunmur. Təşəkkür edirəm və mən xahiş edirəm ki, mənə ali orqanlar buna münasibət bildirib mənə kömək eləsinlər. İsrail səfirliyinə müraciət edib, Azərbaycan vətəndaşına çıxır İsrail səfirliyinə. Bəli, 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 qətiyyətlə.